İndiki Ermənistan ərazisindən zorla çıxarılmış və hazırda dünyanın müxtəlif ölkələrində yaşayan Azərbaycanlıların nümayəndələri Berlində qayıdış hüququ mövzusunda konferans keçiriblər. Tədbiri Almanya Azərbaycanlıları Alyansı və Qərbi Azərbaycan İcması birgə təşkil edib. Tədbirdə qeyd olunub ki, Qərbi Azərbaycanda yaşamış soydaşlarımızın faciəsinə ilk dəfə ümummilli lider Heydər Əliyev siyasi qiymət verib. Daha sonra Qərbi Azərbaycanlıların doğma yurdlarına geri dönməsi istiqamətində Prezident İlham Əliyevin müəyyən etdiyi konsepsiyaya əsasən həyata keçirilən fəaliyyətdən danışılıb. Soydaşlarımızın hüquqları məsələsində dünya ictimaiyyətinin dəstəyini almaq üçün atıla biləcək addımlar ətrafında fikir mübadiləsi aparılıb. Biz qayıdış konsepsiyamızın müzakirə edilməsi, Qərbi Azərbaycan icmasının geriyə qayıdış, geriyə dönüş konsepsiyasında göstərilmiş olduğu müddəalara müvafiq surətdə hər bir Azərbaycanlının Qərbi Azərbaycan haqlarının və hüquqlarının təminatı Avropa və Amerikada, eyni zamanda dünyanın bir çox ölkələrində bu proseslə bağlı oradakı qeyri-hökumət təşkilatları olaraq onların atacağı addımlar, görəcəkləri işlər, Qərbi Azərbaycan icmasının özünün bilavasitə koordinasiyasında bu istiqamətdə həyata keçiriləcək layihələrlə bağlı çox geniş müzakirə etmək imkanları oldu. İşçi qrup formalaşdırıldı. Qərbi Azərbaycan icmasının yerli Avropa və Amerikada və dünyanın bir çox ölkələrində nümayəndəliklərin yaradılması ilə bağlı konsepsiyamızda da göstərilmiş olan müddəaya uyğun olaraq müzakirələr çox uğurla keçirildi və çalışma qrupu qərara gəldi ki, bundan sonra da bu proses koordinat şəkildə həyata keçirilsin. Beynəlxalq təşkilatların məlumatlandırılması kimi xarici medianın da Qərbi Azərbaycanla bağlı, Qərbi Azərbaycan həqiqətləri ilə bağlı məlumatlandırılması çox vacibdir. Bu istiqamətdə xaricdə yaşayan soydaşlarımızın gördüyü və yaxud görəcəyi iş çox böyük bir potensial demək olar. Yəni onların istər öz yaşadıkları ölkənin media resurslarında, istər özlərinin mövcud olan sosial media hesablarında Qərbi Azərbaycanla bağlı paylaşdıqları hər bir həqiqət, yəni bütövlükdə bir televiziyanın, bir qəzetin, yəni xarici bir qəzetin gördüyü bir işə bərabər olmuş olar. Həmçinin biz burada çıxışımıza da qeyd elədik ki, xaricdə yaşayan soydaşlarımız, xarici jurnalistlərin Qərbi Azərbaycan həqiqətləri ilə bağlı məlumatlandırılması, eləcə də onların bununla bağlı öz hekayələrini danışmaları, yəni istənilən bir məlumat Qərbi Azərbaycan barədə məlumat deməkdir. Burada bugün bəyannamə qəbul edildi, işçi qrupu yaradıldı ki, biz işçi qrupuna uğurlar arz edirik və düşünürük ki, bu işçi qrupu cənab prezidentin bizlər qarşısında qoyduğu prioritetlər istiqamətində fəaliyyət göstərəcəkdir və qısa bir zamanda işçi qrupunun da ortaya qoyduğu işlərin nəticəsini görəcək. Bugün tarixi bir gün yaşadıq. İlk dəfə olaraq Avropada, Almaniyanın paytaxtında, Berlin şəhərində Qərbi Azərbaycan əsilli soydaşlarımızın tədbirini keçirdik və Almanya Azərbaycanları Alyansının iştirakı ilə, təşkilatçılığı ilə bir yerdə keçirilən bu tədbirdə Avropanın 14 ölkəsinə səfərlənmiş Qərbi Azərbaycan insan əsilli soydaşlarımız iştirak elədi və biz soydaşlarımıza Qərbi Azərbaycan icmasının məramı, məqsədi, Qərbi Azərbaycan icmasının fəaliyyət proqramı olan Qərbi Azərbaycana qayıdış konsepsiyası haqqında ətraflı məlumat verdik. Tədbirin yekununda bəyannamə qəbul edildi. Bəyannamədə bildirilir, bizim Ümumdünya İnsan Hüquqları Bəyannaməsi, mülki və siyasi hüquqlar haqqında Beynəlxalq Pakt, qaçqınların statusuna dair konvensiya və çoxsaylı digər beynəlxalq aktlara uyğun olaraq vətənimizə qayıtmağa dair əzəli hüququmuz var. Biz Qərbi Azərbaycan icmasının evlərindən qovulmuş Azərbaycanların öz tarixi vətənlərinə sülh yolu ilə təhlükəsiz və ləyaqətlə qayıtmaları üçün məqsədləri, prinsipləri və fəaliyyətin ümumi çərçivəsini müəyyən edən qayıdış konsepsiyasını qəbul etməsini yüksək qiymətləndiririk və Ermənistan hökuməti ilə birbaşa dialoqa təşəbbüs edən Qərbi Azərbaycan icmasının sülhsevər, hüquqa əsaslanan yanaşmasını alqışlayırıq. Sonda Qərbi Azərbaycanlıların nümayəndələri fəaliyyət və strategiyaları əlaqələndirmək üçün mütəmadi olaraq məsləhətləşmələr aparmaq barədə razılığa gəldiklərini bəyan etdilər.